Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şirah li sadri ve yessir li emri ve ahlil ukdete min lisani yefkahu kavli. Aziz Müslümanlar, hamınız ailece de özüme Allah'tan korkmağa nesil edin. Bugün mən sizə ən fəzilətli kəlam, peyğəmbərlərin hamısının tez-tez zikr etdiyi bir kəlam barədə danışacağam. Bu da La ilahe illallah kəlməsidir. La ilahe illallah kəlməsi tövhid kəlməsidir. Bunsuz insan mömin sayıla bilməz. La ilahe illallah kəlməsini gündəlik olaraq zikr etmək ən fəzilətli ibadətlərdən sayılır. Nə qədər çox zikr etsəz, bir o qədər sizin xeyriniz olar. Lə ilə illallah kəlməsi barədə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ən fəzilətli kəlmə, ən fəzilətli zikir Lə ilə illallah kəlməsidir. Başqa bir hədisdə də buyurur ki, kim Lə ilə illallah kəlməsini tələffüz edər, yəni dili ilə deyər və mənasını dərk edər, onu etiqad edərsə cənnətə daxil olar. Kim La ilahe illallah kəlməsini gün ərzində 100 dəfə deyərsə, onun günahları dənizdəki köpük qədər olsa belə bağışlanır. La ilahe illallah kəlməsinin fəziləti barədə saatlarla danışmaq var. Biz artıq bu haqda danışmışıq. İnternet vasitəsilə axtarıb tapıb qulaq asa bilərsiniz. Lə ilə illallahın fəzilətinə dair 85 rəvayət zikr etmişik. Lakin bugün biz istəyirik sizə bu kəlmənin kimləri və necə xilas etdiyi barədə danışaq. Bir neçə peyğəmbərdən və əməli salih insandan misal gətirəcək. Birincisi, peyğəmbərlərin atası İbrahim aleyhissalamdır. Hamınız bilirsiniz, müşriklər yığışıb onu oda atdıqda heç kəsdən kömək gözləmir. Yalnız Allahdan kömək diləyir və deyir, Həsbi Allah, o niyəm vakil? Allah mənə yetər, o nə gözəl qoruyandır. Diqqət edin, budur Lə ilahe illallah, yəni tək Allaha təvəkkül etmək, ondan yardım diləmək. Allah da ona odun içindən salamat çıxarır, onu xilas edir. İkinci misal Musa aleyhissalam, qövmü ilə bərabər Firavunun ordusunun əlindən xilas olur, nəhayət gəlir dənizə çatır. Qövmü elə bilir ki, artıq məhv olacaqlar. Amma Musa aleyhissalam nə deyir? Xeyr, Rəbbim mənimlədir, o mənə yol göstərəcək. Əyyətəndə Allah onu və onun qövmünü Firavunun zülmündən xilas edir. Dəniz yarılır, onlar dənizi keçir, sonra da Allah subhanahu teala Firavunu və onun ordusunu məhv edir. Budur Lə ilahe illallahın gücü. Musa aleyhissalam tək Allaha təvəkkül edir, Allah ona kifayət edir. Həmçinin misal çəkə bilərik Yunus aleyhissalam. Balığın qarnındaykən zülmətlər içində dua edib deyir Lə iləhə illə ənd Subhanəkə inni kuntu minəl qalimin Səndən başqa ibadətə layiq məbud yoxdur. Sən paş və müqəddəssən, mən isə nəfsimə zülm edənlərdən olmuşam. Belə dua etdikdən sonra, tək Allaha sığındıqdan sonra Allah onu xilas edir, quruya çıxarır. Həmçinin mağaradakı gənclər, o 7 gənc ki, zalim hökumların hüzurunda qorxmadan, yəni şəhid olmaqdan Allah yolunda qorxmadan deyirlər ki, bizim Rəbbimiz göyləri və yeri yaradan Allahdır və biz ona heç kəsi şərik qoşmayacaq. Bunun mükafatı olaraq Allah subhanahu teala onları zalim hökumların zülmündən xilas edir. Onlara kəramət bəxş edir. Və
Belə ki, 300 il mağarada yatır, sonra oyanırlar və Allahın onlara bəxş etdiyi o böyük kəraməti dərk edirlər. Bütün bunlar la ilahe illallah'a görə idi. Tək Allaha etiqad etdiklərinə görə. Həmçinin Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem mağaradaykən onun ən sadiq dostu, imanlı, daim Allah'a təvəkkül edən Əbu Bakır radiyallahu anh'ın endişəyə düşür. Peyğəmbərə görə narahat olur sallallahu aleyhi ve sellem. Qorxur ki, müşriklər onların yerini tapar və Peyğəmbər sallallahu aleyhi ve sellemə xətər yetirər. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem cavabında ona nə deyir? Qəmiyyəm, Rəbbim bizimlədir. Bundan sonra Allah subhanahu teala onları mələkləri kömək olaraq göndərir və mələklər onları qoruyur. Məkkə müşrikləri mağaranın ağzına qədər gəlib çatır. Mağaranın ağzında heç bir şey olmur. Rəvayətlərdə ki deyilir, örümçək tur. O rəvayətlərin hamısı zəifdir. Heç bir şey olmur. Hətta ayaq izlərini belə görürlər. Ancaq içəri girmirlər. Bir az içəri girsəydilər onları görə bilərdilər, amma mələklər onları qoruyur. Niyə? Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem tək Allaha güvənirdi. Lə iləhə illallah. Və nəhayət sonuncu misal çəkirəm. Əhzab döyüşündə müttəfiqlərin ordusunun sayı 12 min olur. 12 minlik ordu ilə müəminlərin üstünə, Mədinəyə gəlirlər. Onların da sayı 1000 nəfər olur. 1000 nəfərdən bir az çox. Və münafiqlər, bir dəstə münafiq yığışıb gəlir sahabələrə, deyir ki, qorxun, qaçın, sizin üstünüzə böyük ordu gəlir. Onlar sizi məhv edəcək. Lakin, bu onların təvəkkülünü bir az da artırır. Onların imanını artırır. Və onlar nə deyir? Həsbunallah və ni'məl vəkil. Allah bizə yetər, o nə gözəl qoruyandır. Və Allah da onları qoruyur. Budur, lə iləhə illallah kəlməsinin gücü. Odur ki, qardaşlar, əziz müsəlmanlar, tək Allaha güvən, istədiyinizi yalnız Allahdan istəyin. Ancaq onun müvəffəqiyyətinə arxayın. Bayaq sadaladığım rəvayətlərin hamısını özünüz gördünüz. Allah subhanahu wa ta'ala əvvəlcə öz qulunu imtihana çəkir, biraz sıxıntıya salır, lakin sonunda tək Allaha güvəndiyinə görə onu sıxıntıdan qurtarır. Və bu nəsiyyətimə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin səhih bir hədisi ilə son verəcəm. Hədis səhih hədisdir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, elə bir müsəlman yoxdur ki, Allaha dua edib, La ilahə illə ənd, Subhanəkə inni kuntu minə zalimin desin və Allah ona kömək eləməz. Elə bir müsəlman ola bilməz. Yəni, kim bu dua ilə, yəni Yunus aleyhissalamın etdiyi dua ilə Allaha dua edərsə, vallahi ki, Allah ona istədiyini verər. Yetər ki, səmimi qəlbdən deyəsən, Lə iləhə illə ənd, Subhanəkə inni kuntu minə zalimin. Allahdan istəyim olur ki, Allah subhanahu teala bizə öyrətdiyi bu elmi, bu nuru xeyirli, bərəkətli etsin. Bu elmin sayəsində bizi doğru yola yönətsin və sonda da bizi cənnət əhlindən etsin. Subhanəkə Allahumma və bihamdik. Əşhədu əllə iləhə illə əntə, əstəxfiruka və atubu iləyik.